Başlayalım yavaş yavaş. Ben ekranı götürüm. Öten dersimiz neydi? Kim diğer? Parayı çeşitli sayfalarına. Soran. Ondan evvel de Hı. PHP'nin de başladı. Aray. Araya nakırda olduğunda kısa olarak araya girdiği orada kısa olarak araydan evvel neydi? PHP'nin herhalde kesildi. Switch, ha, switch geç değil. Switch as Yanlıştı. case. Switch case bir konfirmeyin galiba. Constant ve define. Constant define. Soram ne? Constant'la define'in farkı nədir? Nermin xan. Constant deməli sıralamada başda verilir. O hər hansı bir məsəl üçün if operatoru ki quranda o fiqurlu mötərizələrin içində constant verə bilmərik, amma define-i verə bilərik. Bəli. Bəs constant-la və ya define-la dəyişənin fərqi nədir? Nermin xan, sıradır. Yox. Konstantı deməli onların fərqi odur ki, ona bir dəfə dəyişən verə bilərik və həmin dəyişən konstanta. Dəyişən bir dəfə veririk və o dəyişmir heç vaxt proqram boyu. Amma məsəl üçün dollar x verəndə onu aşağıda dollar x-i təzələn 10-15 kimi əlavə etsək qiymətini dəyişə bilərik. Bəli. Yəni konstant və define-i bir dəfə yaratdıqca ona heç bir dəyişiklik eləyə bilmirik. Amma variable-ları nə qədər istəyirsən, yaratdığını nə qədər istəyirsən dəyişə bilərsən, heç bir problemi yoxdur. Sonra dırnaq işarələrinin escape-ini keçmişdik. Escape necə olunur? Escape simvolu nədir? Bu bölmə işarəsidir, tərsin. Tərs slash. Aha. Onu keçdik, bir də switch case. Switch case ilə bağlı nəsə sual var kimdəsə? Switch case, bir də ki, ən axırda array-lar. Bu günlərimdə dərsimiz array-lar olacaq. Sıra massivi, bir də associative massiv hər ikisini keçəcəyi ətraflı şəkildə. Sonra if tapşırığı HTML və if tapşırığı HTML və CSS ilə bağlı idi. Nəsə sual var o mövzularda? HTML-dan, CSS-dan. Ümumiyyətlə, bütün nəsə bugünə qədər keçdiyimizlə bağlı sual varsa, birinci suallara baxaq, yoxdursa keçirik təzə dərsə. Nəsə var, Emin? Sual var. Bir şey onda, heç nə. Keçək təzə dərsə, təzə dərs deyəndə daha doğrusu ötən dərs başda giriş elədik array mövzusuna. Deməli, ötən dərs qeyd elədik ki, ötən dərs qeyd, hə, Emin, səs gəlmir sənə. Gələtim zəyətdir, deyəsən, cəldi. Heç nə, ümumi sual cavab elədik, onları da eşitmədin, heç nə. Yarısını eşitdim, səs qırıla-qırıla gedib gəlirdi təxmin. Nəsə sualın var sənin ümumiyyətlə bütün keçilənlərlə bağlı? Heç bir HTML. Yox, hələ ki yox, hələ ki yoxdur. Onda dərsə başlayaq, deməli, ötən dərs keçdi, neçə cür array var idi, masivin neçə tipini keçdi ötən dərsimizdə? İki tipi var idi, sıra masivi, bir də associative masiv. Ötən dərsimizdə sıra massivi haqqında qısa olaraq danışdıq. Deməli, massiv nədir? Onu təkrar olaraq qeyd edək. Tutaq ki, misal üçün, bizdə hər hansı bir sinif var və sinifdə 5 dənə, 10 dənə şagird var. Biz o şagirdlərin, belə deyək, o sinifdəki bütün şagirdlərin məlumatlarını əlimizdə saxlamaq üçün bizə hər hansı bir baza lazımdır.
Biz məsələn dəyişənlərlə bunu eləyə bilərik. Tutaq ki, şagird 1 ad bərabərdir səxavət. Bu şəkildə yaza bilərik. Sonra şagird 1 soyad yazmalıq. Sonra İsmail olur. Tutaq. Bu bizim birinci şagird. Sonra ikincini yaratmaq üçün eyni bu qədər proses getməlidir. Şagird 2 ad məsələn Malik olsun. Rəcəb olur tutaq ki. Yəni, 10 dənə şagird olsa, bu 10 dəfə belə təkrarlanacaq və böyük bir kod əmələ gələcək. Və sonra bu böyük bir koddan sonra istifadə eləmək bir o qədər də böyükdür, bir o qədər də çətindir. Ona görə bunun qarşısını almaq üçün daha qısa yol fikirləşiblər bizim üçün. Bizim işimiz daha yaxşı olsun deyə qısa bir yol tapıblar, o yolun adını qoyublar massivlər, array. Hər ikisi də gedə bilər, massiv də deyə bilərsiniz, array da deyə bilərsiniz, fərqi yoxdur. Massivlər iki qrupa bölünür. Birinci qrup sıra massividir, ikinci qrup assosiativ massividir. Sıra massivləri odur ki, oradakı elementlər sıra ilə düzülür. Yəni, biz sıra massivindəki hər hansısa bir elementi çağırmaq üçün onun sırasından istifadə edirik. Məsələn, təsəvvür edək ki, jurnalda şagirdlərin adı yazılıb, həmin o jurnala biz bir sıra massivi kimi baxa bilərik. Biz məsələn deyirik ki, 7-ci adam gəl çıx dərsi danış tutaq ki, və ya 1-ci adam çıx dərsi danış, yəni sırası ilə çağırırıq. Bir də massivlər var, assosiativ massivlər. Assosiativ massivlərdə sıra söhbəti yoxdur. Orada hər bir elementin özünün adı var. Həmin elementi çağırmaq üçün biz ona ad vasitəsilə, belə deyək, hərəsinin özünün ləqəbi var. Öz ləqəbi ilə çağırırıq, həmin elementi götürürük. İndi bunu bir qədər sonra daha ətrafı keçəcəyik. Birinci növbədə massiv yaratmaq üçün, məsələn, şagirdlər, ötən dərsdə bunu keçmişik, bərabərdir array. Bu şəkildə yaranır massiv. Massivin ümumiyyətlə yaranmasının bir neçə yolu var. Ən sadə, ən primitiv yolu budur ki, dəyişənin adı verilir, bərabər işarəsi qoyulur və array bu şəkildə yazılır. Örtərizələrin içində. Biz əgər bu massivin içərisinə elementlər yığmaq istəyiriksə, misal üçün, tutaq ki, şagirdlərin adlarını yığırıq da. Bu bizim birinci şagird, bu bizim ikinci şagird, bu bizim üçüncü şagird. Deməli, bu bizim oldu sintaksisimiz. Biz bir dənə massiv yaratdıq və massivin üçünə 3 dənə element doldurdu. Bu bizim birinci element sadəcə olaraq ötən dərsdə qeyd elədiyim kimi, sıralamada tək fərq odur ki, kim deyər bu fərqi? Fərq odur ki, deyəsən, bunda sıra massivində nömrələr özü verir, obrusunda isə biz özümüz təyin edirik, açarlarında keyləri. Yox, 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 sıralamada fərq nədir? Sıralamada, yox, bu sıra massivi. Ay, sağ ol. Sıralamada tək fərq odur ki, sıfırdan başlayın. Bizim məsələn dilimizdə, məsələn, jurnal nümunəsi görsətdim. Jurnalda sıralar birdən başlayır. Amma proqramlaşdırmada, istənilən proqramlaşdırmada sıra sıfırdan başlayır həmişə. Bunu yadda saxlayın. Bu sıfırıncı elementdir, bu birinci elementdir, bu ikinci. Bu da proqramlaşdırmanın bir özünə məxsus bir xasiyyəsidir, belə deyim. Sıralama sıfırdan başlayır həmişə. Yəni, mən əgər deysəm, mənə birinci elementi qaytar, o zaman birinci element bu da öyle artıq proqram üçün. Birinci element malikdir, o mənə maliki qaytaracaq. İstifadə olması da çox rahatdır. Sadəcə olaraq print, dəyişənin adı, kvadratik mötərizələrin içərisində sıra növbəsini qeyd edirik bu şəkildə. Malik. Deməli, bu bizim massivdir. Massiv qeyd elədik ki, elementlərdən ibarətdir. Elementlərə onun value-ləri deyilir. Deməli, hər bir massiv elementdən ibarətdir və hər bir elementin də özünün key-i var. Key yəni açar deməkdir. Yəni, biz artıq belə deyə bilərik ki, massivin elementi açardan və value-dən ibarətdir. Açardan və dəyərdən ibarətdir. Məsələn, bizim birinci elementimiz səxavətdir, onun açarı və ya key-i sıfırdır. Sıra massivində açarlar o həmin elementin sıra nömrəsidir. Məsələn, malik bizdə
elementin value-sidir, onun key-i 1-dir. Tural elementin value-sidir, onun key-i 2-dir. Əslində bu massivin yazılışı, daha düzgün yazılışı misal üçün əslində budur. 0 bərabərdir səxavət, 1 bərabərdir malik, 2 bərabərdir tural. Yəni, əsl yazılış, daha doğrusu düz yazılış deməyim, biz onsuz da bunları qoymasaq belə, PHP, belə deyək, aşağıda kodlarda buna özə əlavə edir ona. Yəni, biz bunu yazmasaq belə, PHP özə ona əlavə edir. Bu o deməkdir ki, birinci elementimiz budur, birinci elementin value-si səxavətdir ki, key 0-dır. İkinci element budur, ikinci elementin value-si malikdir, key 1-dir. Bu o deməkdir, heç bir fərqi yoxdur. Eyni qaydada biz massivi çağırsaq, print şagirdlər 0. Gördüyünüz kimi burada görünüş daha rahatdır. 0 budur, 0-a uyğun gələn səxavət. Bunun daha səliqəli yazılışı isə belədir. Bu qaydada. Standartlarla yazsaq əgər, daha səliqəli yazsaq bu qaydada olacaq. Standartlarla yazmaq nədir? Hər bir dilin özünün qrammatik qaydaları var. Misal üçün, Azərbaycan dilinin özünün qrammatik qaydaları var. Mən bir dənə cümlə yaza bilərəm, orada nə vergül qoya bilərəm, nə nöqtə ilə promo yazaram cümləni. Əslində, mənaca baxsaq, o cümlə düz işləyəcək. Amma orada qrammatik qaydaları pozmuşuq. Eyni şəkildə, bu da proqramlaşdırmanın standartlarıdır. Yəni, biz bunu düz şəkildə necə gəldi yaza bilərik proqramlaşdırmanı. Amma bunları biz əməl eləməklə bir növ dildə necə qrammatik qaydaları əməl edirdik. Burada da eyni qaydada proqramlaşdırmanın standartlarıdır. Biz buna əməl eləməsək, alqoritm pozulmur, işləyəcək. Lakin biz onun qrammatik qaydalarını pozmuş oluruq. Standartları pozuruq. Deməli, bu da belə. Eyni qayda, heç bir fərqi yoxdur. Biz sıra massivi yaradanda bu şəkildə. Proqram, yenə deyirəm, onu götürür, avtomatik olaraq sıralayır. Bu sıfırıncı element qoyur buna, bu şəkildə. Buna 1 qoyur, buna 2 qoyur. Belə. Üçüncünə əlavə eləsək, 3, 4, 100-ə qədər gedəcək. Yəni, ola bilməz ki, 1-ə əlavə eləməsin, promo 2-nə əlavə eləsin sıra nömrəsi olaraq. Yəni, ardıcıl olaraq sıra nömrəsi gedir. Bu belə, ondan sonra. Array yaratmağın bu birinci yoluydu. Bunu yazaq biz öz qeydlərimizə, sonra səliqəyə salıb göndərəcəm. Array yaratmağın ikinci yolu. Deməli, PHP-nin səhv eləmirəmsə 5 üçüncü versiyasından sonra bu metod aktiv vəziyyətdədir. Deməli, bu daha qısa yazılışda array yaratmaq üçün bu şəkildə. Sadəcə olaraq, kvadratik mötərizə vasitəsilə, bax bu ki var idi, array. Bunu əvəz eləyir bu. Yəni, bu yazılışı bir dənə bu kvadratik mötərizələr əvəz eləyir. Eyni, ekvivalent funksiyalarda, heç nə fərqi yoxdur. Məsələn, bura yenə də eyni şey yazıram. Səxavət, malik, tural. Və eyni qaydada biz sıra massivi yaratdıq. Print şagirdlər 0 bizə səxavəti verəcək. Sadəcə olaraq bunun bir dənə nüansı odur ki, PHP 5.3 versiyasından sonra yaranıbdır bu. 5.3-lə birlikdə yaranıb. Ona görə köhnə versiya PHP-lərdə istifadə olunmur. Onsuz da belə deyim, 5.3-dən aşağı versiya onsuz da demək olar istifadə olunmur, özü istifadə olunmur. Yəni, hara keçəcəz, maksimum siz görərsiniz ki, orada PHP 5.3-dür. Ən axırıncı versiya onu görərsiniz. Ən çox istifadə olunur 5.4, 5.6, ən təzə versiya isə PHP 7-dir. Yəni, 5.3-dən aşağı versiya, onu da demək olar, istifadə olunmur. Ona görə bunu rahat istifadə edə bilərsiniz bu skobkalarda. Qısa yazılışdır. Bu qaydada, deməli, sonra. Sonra versiyon olar mı? Buyur, buyur. Bunu belə yaradırıq, onda
nədir bu? Massiv yaradırıq, nəyisə bir şey olanda boş massiv yaradırıq, içində nəyisə əlavə eləməyə, massivin içində səbət kimi nəyisə yığmağa. Onda da ara yazmasaq, belə qoysaq içində yığacaq onu. Bəli, bəli, heç bir fərqi. Bax, bu ilə eyni ekvivalentdir. Bu yazılışa ekvivalentdir sadəcə olaraq. Heç bir fərqi yox. Şu, bax, bir dənə sizə arada bir funksiya keçmək istəyirəm. Biz, bax, massivi çap edə bilmərik. Biz necə deyə bilərik ki, bu massivi bizim üçün çap edə ekran. Bu bizə error qaytaracaq. Bu bizə error qaytaracaq və errorda deyəcək ki, bu massivdir, onun içində bir neçə dənə element var, mən bilmirəm hansını çap edeyim. Ona görə ya deyir konkret bir element yaz, bura sıfırı çap elə, biri çap elə, ya nəsə. Ya da ki, biz əgər istəyiriksə massivin bütün elementlərini görək eyni anda, onun üçün sadəcə olaraq Eminin də dediyi kimi qısa funksiya var, printr funksiyası. Printr bu qaydada. Mötərizələrləndir. Digərinə fərqli olaraq burada mötərizələr var. Funksiya kimi yazılır. Print altdan xətt R mötərizəsinin açırı probel ola bilər, olmaya bilər, fərqi yoxdur. Mötərizəni açırıq, içərisində massivin adını yazırıq. Bu qaydada gördüyümüz kimi bizə cavabda qaytarır ki, bu massivdir. Massivin içində 0-cı element səxavətdir. Gördünüz, mən bir axt demişdim, bura biz 0 yazdıq, yazmadıq, heç bir fərq yoxdur. Proqram PHP avtomatik olaraq götürür, onları indeksləyir. Bu da bizim massivdir, səxavət malik tural, onu avtomatik olaraq indeksləyib, səxavət 0-cı indeksdir, malik 1-ci indeksdir, tural 2-ci indeksdir. Bu qaydada. Deməli, vardamp da var, bəli, eyni şeydir. Gələcəkdə daha çox vardan istifadə eləyəcəyik. Sadəcə olaraq indi printə daha yaxın olduğu üçün printi göstərdim, printeri göstərdim. Gələcəkdə daha çox istifadə olunacaq vardan. Hələ ki sadəcə olaraq printr istifadə edin. Sizdə daha yaxşı yadda qalsın deyə. Digər funksiya print idi, bu isə sadəcə olaraq printerdir. Bunu da götürək, bura qeyd eləyək. Deməli, massivi yaratmaq üçün iki qayda keçdi. Biri array vasitəsində, biri isə kvadratik skobka vasitəsində. Lakin, hər iki qaydada biz statik olaraq massivi yaratdıq. Yəni, biz massivi yaratdıq və onun içərisində elementləri göstərdik. Lakin, bir dənə də metod var. Bu metod vasitəsində biz boş massivi yaradırıq. Bu qaydada. Ya bu qaydada, ya da ki bu qaydada heç bir fərqi yoxdur. Hər ikisini yazıram, kommentarə hesablayıram birini. Heç bir fərqi yoxdur. Boş massiv yaradırıq və daha sonra bu massivin içərisində biz dinamiki şəkildə elementlər əlavə edirik. Misal üçün, biz şagirdlər massivi yaratdıq, indi bunun içərisində məsələn malik adını əlavə eləmək istəyirik. Onun üçün sadəcə olaraq massivin adını yazırıq, massivin qarşısında kvadratik skobka açırıq və bağlayırıq bərabər. Malik. Bu şəkildə yazılır. Yəni, biz necə dəyişən yaradanda tutaq ki, şagird dəyişəni yaradanda bu şəkildə yazırdı. Şagird bərabərdir malik. Massivə element əlavə eləmək üçün tək fərq odur ki, adının qarşısına kvadratik skobka qoyulur. Bura probel qoysaq, error verər. Ona görə massivin adının qarşısına bitişi yazılmalıdır bu. Ya da ki, bura probel qoymaq lazımdır. Bu qaydada bu. Kvadratik skobka açıldı və bağlandı və massivi çap edib baxaq onun içindəki dəyərə. Gördüyünüz kimi massivin içində bir dənə element var, indeksi 0-dır və alıqsı malikdir. İkinci elementi əlavə eləyək. Olsun tural. Yenə də eyni qaydada şagirdlər, kvadratik skobka açıldı, bağlandı, bərabərdir, turalı.
Bu o deməkdir ki, şagirdlər massivinin içərisinə əlavə elə tural dəyərini. Yenidən çapa verək. Baxın, bu bizim birinci printerimiz. Birinci printerimizdə bir element var idi malik. Bu isə bizim ikinci printerimiz. Artıq burada iki dənə element var. Yeni element əlavə oldu. Tural elementi indeksi 1 oldu. İstədiyimiz qədər bu massivin içərisində biz yeni elementlər yığa bilərik. Heç bir fərqi yox. Həmçinin bu qaydada da işləyəcək. Gördüyünüz kimi heç bir fərqi yox. Sonra bu şəkildə yazdıq. Biz belə də yaza bilərdik. Məsələn, şagirdlər 0 bərabərdir malikə. Yəni indeksi özümüz də verə bilərik. Print eləyək, baxaq massivimizin içində nə var. Eyni qaydada gördüyümüz kimi. Biz burada bir nüans var. İndeksi biz dəyişə bilərik. Məsələn, sıralamanı poza bilərik, 10 yaza bilərik bura sıralamada. O bizə 10-cu elementi malik verəcək. Düzdür. Amma 0-dan 10-a qədər nə qədər element varsa hamısını doldurur və 0 eləyir, 0-a bərabər eləyir. Ona görə sıra massivi odur ki, sıra massivində ardıcılıq bozulmur heç vaxt. Yəni, əgər bizdə 100-cü element varsa 100% əmin olun ki, 0-dan 100-ə qədər bütün elementlər var. Lakin biz burada 10 yaratdıq 10-cu elementi. O götürdü 10-cu elementi, amma 10-cu sıraya daha doğrusu maliki yazdırdı. Lakin 1-dən 10, 0-dan 10-a qədər sıranı boş saxlamadı. Onlara da nulları doldurdu. Burada sadəcə olaraq biz onu görmürük. Əslində belə deyək, PHP əslində 0-dan 10-a qədər bütün sıraları yaradıbdır orada. Lakin null olub deyə heç bir yaddaş tutmur. Bu qaydada. Biz əgər bura 1000 qoysaq, o götürəcək 0-dan 1000-ə qədər bütün elementləri yaradacaq. Deməli, bu bizim oldu sıra massivimiz. O yaratsa 10-a kimi bütün hamısında 9-dən yaradırsa. Sonra təzədən 8-ə 9-a verə bilərik başqa bir şey. Sonra biz 8-ə 9-a, bəli. Sonra, məsələn, bax, dəyişən necədir? Dollar x yaratdıq, 5 verdi ona. Sonra dollar x-a 10 versək, o axırıncı qiymət olaraq 10-u götürəcək. Burada da eyni şeydir. Məsələn, mən şagirdlər 10-u yaratdım, düzdür, malik elədim. Bunu növbəti proqramın növbəti hissəsində təzədən dəyişirəm, eləyirəm, tural. Artıq bizdə bu şagirdlər massivində 10-cu sırada malik yox, tural duracaq. Bax, bunu çap edeyim. Tural, gördün. Eyni qaydada, mən əgər burada 8 eləsəm, 8 əslində nə oldu? Sadəcə olaraq sonradan qiymətini dəyişirəm, olur tural. Sonra istəsəm, bir də qiymətini dəyişərəm, eləyərəm, məsələn, səhavət. Hə, sən deyən kimidir, əvvəlcə null olur, sonradan qiymətini dəyişib eləyirəm, tural. Olur, tural. Deməli, bu bizim sıra massivimiz, sıra massivində sonra nə qaldı? Hə, qeyd elədik ki, hər bir, belə deyək, hər massivin hər bir element, massiv özü elementlərdən ibarətdir. Massivin hər bir elementinin isə iki hissədən ibarətdir. Deməli, yazılış belə olur. Array. K bərabərdir və alır bu şəkildə. Deməli, bunu ən başlığa kopyalayaq. Bu bizə lazım olacaq. Assosiativ massivlərdə dəmçinin. Deməli, hər bir massiv açardan ibarətdir və dəyərdən ibarətdir. Sıra massivində açar sadəcə olaraq sıra nömrələrindən ibarətdir. Belə təsəvvür edin də, elə bil, hər hansısa bir binadır, bina evi və qapılardan ibarətdir. Elə təsəvvür edin ki, bina bizim massivimizdir, həmin binadakı evlər isə bizim massivin elementləridir. Deməli, binada
massivdirsə, əgər onun evlər isə onun elementləridirsə, hər bir elementin içərisinə girmək üçün belə deyək, bizə açar lazımdır. Həmin açarların üzərində nömrələr var. Məsələn, birinci qapının nömrə, birinci qapını açmaq üçün bir nömrəli açar lazımdır. 10-cu qapını açmaq üçün 10 nömrəli açar lazımdır. Lakin bəzi qapılar isə var, məsələn, o qaplarda sırf olaraq adlar yazılır. Məsələn, məktəblərdə olur adətən. Tutaq ki, laboratoriya otağı. Açarın üzərində yazılır ki, laboratoriya otağı və ya müəllimlər otağı və ya direktorun otağı və s. Hə, bu isə assosiativ massivdir. Assosiativ massivdə bayaq da qeyd elədiyim kimi hər bir belə deyə, element üçün onun ləqəbi var. Hər bir elementin ləqəbi var və həmin ləqəb vasitəsilə element çağırılır. Misal üçün, bir assosiativ massivə nümunə görsədim. Tutaq ki, meyvə bərabərdir və ya meyvə deməyim, ad yazar, ad bərabərdir, səxavə. Hələ ki, bunu görsətməyim bu şəkildə. Gördüyünüz kimi, vəli səxavətdir, əgər biz bu qayda ilə müqayisə eləsək, key vəli. Əgər bu qayda ilə biz müqayisə eləsək, burada vəli səxavətdir, key isə addır. Yəni, əgər biz səxavəti çağırmaq istəsək, ekrana səxavət yazdırmaq istəsək, o zaman bu massivdə bizə bir açar lazımdır. O açar bu elementin açar, bu elementin ləqəbidir, belə deyək. Onun ləqəbi də addır. Onu çağırmaq üçün sadəcə olaraq print, şagirdlər, ad bu qaydada yazmaq lazımdır. Gördüyünüz kimi. Sonra, birində əlavə edək. Bu, heç bir fərqi yoxdur. Fərqi yoxdur. İşləyir burada. Biz ilk PHP-də, ilk dərslərdə cüt dırnaqla tək dırnağı keçmişik. Cüt dırnaqla tək dırnağın içərisində nə yazılırsa, hamısı string olaraq qəbul olunur. Heç bir fərqi yoxdur. Bir dənə fərq var ki, Bilirəm, o fərqə burada prosto bilməni, dedim, bəlkə ola bilər nəyəsə, mənası var mı? Yox, heç bir fərq, bir dənə fərq o dollardadır. Cüt dırnağın içərisində variable-ı yazsaq, variable-ın yerinə onun dəyərini qoyacaq, amma tək dırnağın içərisində variable-ı yazsaq, olduğu kimi də onu qəbul edir. Tək fərq odur. Məsələn, mən bunların yerlərini də dəyişdim. Yenə eyni, heç bir fərq yoxdur. Bax, kakraz bir dənə sual vermək istəyirəm, bu qalsın yerində. Məsələn, tutaq ki, bu sözün içərisində mən bir dənə cüt dırnaq əlavə eləmək istəyirəm. O, mən nə qaydada eləyə bilərəm? Məsələn, burada cüt dırnaq bu şey. Hə, ya tərs dırnaq qoymalıyıq ora. Tərs dırnaq. Necə? Ortaya tərs dırnaq qoymalıq ya. Ya da ki, ola bilər ki, birin tək dırnaqlarından, birindəki cüt dırnaqlarından. Buna deyirsən tək dırnaq, yox, mənə lazımdır bura sırf olaraq cüt dırnaq qoyum. İki dənə əlində qalq. Tərs sıraşdəmir olma. Necə edeyim onu? Tərs sıraş, onun qabağını bir dənə tərs sıraş belə, bir dənə də arxasına. Belə? Ha, bunlar. Hı. Buna əslində heç bir ehtiyac yoxdur. Sadəcə olaraq escape eləmək üçün sadəcə olaraq dırnağın qarşısına yazırıq. Tərs slash. Dırnağın qarşısına tərs slash qoyuruq. Bu qaydada. Biz bura tərs slash qoymaqla biz götürüb V-ni artıq escape elədik. Gördün, bax burada V çıxır oyundan, gördün? V getdi. Amma bu, yəni tərs slash həmişə özündən sonra gələni escape eləyir. Burada da biz əgər dırnağı escape eləmək istəyiriksə, ondan əvvələ bir dənə tərs slash atırıq. Yox, dırnaq escape olur. Əks halda biz əgər bu tərs slashı qoymasaq, elə editordan da görürük ki, bunun rəngi getdi. Yəni, buradan bura o sintaksis pozulur. Gördüyün error qaytaq ki, sintaksis error var. Bu
bunu da təkrarlamış olduq. Deməli, assosiativ massiv yaratdıq. Bu bizim assosiativ massivin birinci elementi. Deməli, bir şeyi də qeyd edeyim assosiativdən qabaq. Biz tiplər öyrənmişdik, dəyişənin tipləri. Dəyişənlərin 8 tipini öyrəndik biz. O tiplərdən biri massivdir. Massivin içərisində elementlər olur və elementlərin əslində özləri də müəyyən bir tipdə olurlar. Məsələn, biz biraz əvvəl massiv yaratdıq, şagirdlərin massivi. Oradakı hər bir elementin tipi string tipidir. Məsələn, səxavət yazdıq bura, bir də yazıram. Malik yazdıq, 2 dənə. Bunların hər biri stringdir. Lakin bizdə ola bilər ki, massivdə artıq bu massiv bizdə string tipindir. Yəni, bu özü massivdir, massivin elementləri string tipində oldu. Lakin ola bilər ki, massivin elementləri, misal üçün, rəqəm tipində olsun. Məsələn, olsun 1000, 100, 10, tutaq ki. Massivin içərisində 3 dənə element oldu. Hər üçü integer tipindədir. Birinci elementimiz 1000-dir. Bunu çağırmaq üçün yenə eyni qaydada heç bir fərqi yoxdur. Print 0 bizə 1000 qaytaracaq. Məsələn, əgər mən istəyirəmsə, burada hamısı məsələn, əminəmsə rəqəmlərdir, o zaman mən əgər istəyirəmsə 0-cı elementdən 1-ci elementin hasilini tapıb, o zaman sadəcə olaraq 0 vurulsun, 1 bu qaydada yaza bilərəm. 1000-i vuracaq 100-ə, alır 10. Məsələn, burada olsa 50, burada olsa 2, bizə verəcək 100. Bu qaydada. Sonra, massivin elementləri float tipində ola bilər. Heç bir fərqi yoxdur. Bu özü array tipidir, onun içindəki elementlər float. Yenə də çağırmaq eyni qaydadadır. Bu 0-cı element, 1-ci element, 2-ci element. Və eyni qaydada 8 tipin hər biri aiddir buna. Və eyni qaydada massivin elementləri qarışıq tipdən də ola bilər. Məsələn, ola bilər ki, massivin 1-ci elementi səxavətdir. 2-ci elementi tutaq ki, 100-dür. 3-cü elementi, məsələn, false-dür. Tutaq ki, bu şəkildə də ola bilər. Məsələn, birinci onun adıdır, ikinci element şərt olaraq qəbul edəm ki, onun yaşıdır. Üçüncü elementdə, məsələn, şəxsiyyət vəzqəsi var, yoxdur, tutaq ki, bu qaydadadır. Yəni, elementlərin özlərinin müəyyən tipi var. Həmçinin massivin elementi özü massiv ola bilər. Misal üçün, birinci elementimiz stringdir, ikinci elementimiz isə massivdir. Biz burada ikinci elementin massiv olduğunu göstərmək üçün sadəcə olaraq bura array yazırıq. Array, bu qaydada. Və bunun özünün artıq elementləri var. Misal üçün, bu səxavətin profilidir, təsəvvür edək. Səxavətin profili və onun dostlarının siyahısı. Dostların siyahısı olsun Malik, Tural, Samir. Üç dənə dostu var. Birinci dostu, ikinci dostu, üçüncü dostu. Deməli, indi mənə kim deyə bilər ki, mən məsələn çap eləmək istəyirəm salam səxavət və, yəni salam səxavəti buradan götürəcək. Salam səxavət, aşağıda sizin dostlarınız, bunların adı sırayla yazılsın. Bunu mən necə eləyə bilərəm? Salam yazırsınız. Salam. Şagirdlər. Dolar, yəni dolar şagirdlər. Şagirdlər. Aha, sonra bir də izləyir array. Nə? Yox. Sonra indeksini də 0 edəsən. Edin, cəhmət olun, şagirdlər. 0, aha, əla. Şagirdlər 0. Şagirdlər 0. Sadəcə siz array, ikinci array ad verməmişsiniz zaten. Buna, bir mən hələ sıra massivi keçirəm. Ad bölməyəcəm onu, belə qalacaq. Məlim, orada sizin dostlarınız cümlənin davamı olaraq mı keçsin, yoxsa bir yerindən aşağı mı salmaq istəyirsiniz? Aşağıdan keçsin, yeni sətir. Tamam.
olsun. Onda yenə nöqtə, dırnaq, BR, dırnaqlar. BR. Ondan sonra yenə nöqtə, dırnaqdan sonra nöqtə. Yenə şagirdlər. Bir, şagirdlər bir yazırsınız məncə. Bir araya avtomatik olaraq məncə verib onu. Şey, sizin dostlarınız qaldı, deyilmi? Aha. Nöqtədən sonra sizin dostlarınız. Kimsibə böyürdən sonra da yazmaqlardan mənim için. Olsun, belə olsun, sizin dostlarınız. Belə işləyəcək. Mənim deyil, mən. Çünki... orada şeydir, mənə elə gəlir ki, siz bu şagirdlər dildə Malik, Tural, Samir bunların qabağını 1-2-3 deyə yazılacaq. Elə bir şey düşünürəm, yazacaq. Aha. Bax. Onda print verməlisiniz, print R verməlisiniz məncə. Aşın ol. Çünki... R, R. Sən də düz dedin, ya print R verməliyəm, ya da ki, Nərmin xanımın dediyi kimi, hər birini, bu üç dənə ki dostum var, üçünü də bura yazmalıyam bir-bir. Mən belə yazsam, bu mənə error qaytaracaq. Bunu yazır, salam səhabət, sizin dostlarınız, aray, bunu yazır. Lakin mənə 8-ci sətir üçün error qaytarır ki, sən şagirdlər biri çağırıb çap eləmək istəyirsən. Lakin şagirdlər bir budur, bu isə araydır. Sən arayı çap eləyə bilməzsən, onun errorunu verir mənə. Mənim, ona onu da deyəsən, üzülürsünüm, sözü kəsirəm. Bu, birdən sonra yenə mürtərzə açıb 1-2-3 mü yazırdıq, elə yazırdıq. Hə, bəli, bəli. Sözü olaraq, sıralama yenə də sıfırdan başlayıb. Sıfır. Yenə dırnaqların içində nöqtə vergü və yaxud da vergü fərqü, ondan sonra 2-3 elə yazmalıydı. Bəli, bu da. Bu qaydada salam səxavət sizin dostlarınız Malik, Tural, Samir. Sadəcə olaraq kim deyə bilər, burada çatışmayan nədir? Yəni bu üsulla ki biz elədik, bu bizə nə belə deyək, proqramımıza nə minus verə bilər? Çox uzun oldu da kodlar yəni. Uzun oldu bu bir. Yer çox tutadı. Hə, cəmin xoş gəldiniz. Gəldik, gəldik. Salam eləşim, internetim yox idi. Deməli, uzun olacaq bir, sonra ən əsası nədir? Ən əsası. Gec işləyəcək. Belə eləyək də onda. O ki, dostlar səxavətə aiddirsa, şagirdlərdən sonra birin yerinə səxavət yazar elə. Hala, bura? O şagirdlər bir, hə, dırnaq içində səxavət yazısı alınmaz, çünki səxavətə aiddir onlar. Yox, yox, bu sıra masividir, asosiativ deyil. Yox, sən mənə bir dənə bu yazılış ki yazdıq, üç dənə ayrı-ayrı yazdıq. Hə, onu belə eləyək, onda dəyişənə şey eləyək də, 0-1-2-ni dəyişənə yönəldə. Uzun olmağın dedir, prosto denən nə, orada çatışmayan nədir, proqramı minus verən nədir, onu denə, sonra həllini taparıq. Deməli, birinci minusun dediniz ki, kod uzun olur. Razıyam, kod uzandı. İkinci ən böyük minus nədir bunun? Gec işləyəcək program, onu görəyimsa. Gec deyə bilmərəm gec işləsin. Yəni, orada gec işləsə belə milyonda bir saniyə, bəlkə də milyardda bir saniyə söhbət ola bilər. Bax, bunun ən böyük üstünlüyü odur ki, ən böyük üstünlüyü yoxdur, daha doğrusu. Ən böyük minusu odur ki, sən o mənim təzə dostum olanda, düzdür. Hə, yəni əlavə eləmək mexaniki formada yoxdur da. Avtomatik kodumda düşmədi o. Düzdür, biz axı demişdik, masiv bizim bazamızdır. Bazadır da, mən girdim sadəcə olaraq Muradı o bazaya əlavə edəcəm. Amma mənim kodumda sadəcə olaraq ilk üç dənəsi nəzərə alınıbdır. Və ya mənim, belə deyək, Samir əgər dostluğum mən silinsə, o zaman məndə proqram artıq error verəcək ki, Offset 2 səndə yoxdur, sən burada istifadə edirsən. Ona görə də bu rahat deməyək daha doğrusu, düzgün deyil o qədər də belənçi istifadə eləmək. Bizim əlimizdə olan hal-hazırdakı imkan odur ki, biz bunu printerlə eləsək daha yaxşı olar. Hələ ki, for bilmirik, ona görə də printerlə eləsək daha yaxşı olar.
Yox, printer bizə tam olaraq göstərir. Valid, bura. Bura təzəsi gəlsə, onu da göstərəcək. Bu qaydada. Mənim üzr istəyirəm, bir dənə sual verə bilərəm. Bu bayaqki yazılışı ona görə istədim ki, yəni o şəkildə yazmanı dedim ki, orada misal üçün arayın qabağında 0, 1, 2, yəni hər dostun qabağına indeks nömrəsini verməsin. Bunu printerlə verəndə automatik düşür. Bəs elə bir şey varmı ki, o sıra nömrəsini, bura əlavə edəndə özü automatik düşsün, amma sıra nömrəsi də düşməsin. Var, for, keçəcək, əndər. Bir də hazır funksiya da var, implode funksiyası. Bu, indi çox qarşı olacaq sizin üçün, indi deməyəcəm. Onu keçəcəyim. Haradasa təxmini 2-3 dərsdən sonra, bəlkə də 4 dərsdən sonra belə funksiyaları çox keçəcəyim. Implode-u da orada keçəcəyim. Explode-da implode-la bir yeri keçəcəyim. Explode, implode, bəli. Explode parçalayır, massivlərə bölür, implode isə massivi string-ə çevirir. Yəni, daha söz düşmüşkən deyim, print implode belə bir funksiyadır, bu şəkildə yazılır. Deməli, implode 2 dənə dəyər qəbul edir. Implode nə edir? Birinci onu deyim, massivi birləşdirir. Məsələn, bizim massivdə 3 dənə element var, bu 3 dənə elementi hansısa bir simvolla birləşdirir. Məsələn, biz vergülə görə implode eləsək, birinci simvolumuz onu görür. Funksiyanın birinci parametri onu göstərir ki, nəyə görə birləşdirsin, vergülünə. İkincidə isə sadəcə olaraq massivimizi yazırıq. Massivimiz də ki, budur. Bu götürür, massivin elementlərini vergülünə birləşdirəcək. Vergülünə birləşdirib çap edəcək. Gördünüz? Malik, Tural, Samir. Hə, for keçəndə biz bunu, bu funksiyanı əvəzi olaraq for-dan eləyə bilərik biz özümüz. Sadəcə olaraq, hə, özümüz eləyə bilərik. Məsələn, biz özümüz eləsək, 5-6 sətir olacaq təxmini, 4 sətir, 5 sətir. Lakin, bir dənə balaca funksiya yazmaqla o 4-5 sətir əvəz eləmək olur. Bu qaydada. Deməli, bu biraz da qəlizləşdirmək istəyirəm. Burada bir dənə array əlavə edirəm. Burada da olsun məsələn qara. Qırmızı. Bura bir dənə də array əlavə edəcəm. Bu massivlər mövzusu ötən dərsdə dedim. Proqramçının sağ əlidir, sadəcə olaraq sağ əlidir. Bu mövzunu yaxşı bilsəz, sizin üçün belə deyək, sərhəd yoxdur artıq proqramlaşdırmada. Bax, bu 100-ü mən götürmək istəsəm, kim deyə bilər? Deməli, orada... Necə götürüm 100-ü? Deyin, hamı, hamı. Deməli, orada birinci şagirdlər 0 Həh, hamı öz variantını deyəcək. Şagirdlər 0, Ceyhun deyir. Sonra, deməli, 0 düşdü Səxavətdən, sonra Manikdən. Bir dənə 0 100-ü götürür amma mən. Bilirəm, bilirəm. Tarixdən ümumi, Malisin bu tindən düşdü, Malikdən bir. Bu Ceyhun'un versiyası. Sonra, Ayşe, kimdir? Nermin xanım, deyin. Print, bir. Bir. Bunun sıfırı budur. Bir. Bir. Üç. İki. Bir. Bir. Ha. Sonra değişmiyor olmayacak ha.
Sonra demin. Gəlmir səsin. Şagirdlər 1. 1. Sonra 1. 1. İki, iki, bir, bir. Ben de iki ya. Ben kiri. İki, iki olsun. Sonra kim var? Şahin, variantın var. Aklımızda variant düzeyim. Nərimin xanım çox yaxınlaşmışdı. Ceyhun hara gedib çıxdı bilmədim. Ceyhun bu nədir ay Ceyhun? Şagirdlər sıfır sənə verir səhavəti. Səhavəti o deyirəm də birincidə bir olacaq, ikincidə də bir olacaq, üçüncüdə iki olacaq, dördüncüdə də bir olacaq. Bax, belə... Variantı düzdür. Emin düz tapdı, halaldı Eminə. Sadəcə olaraq Nərmin xanım da əla gəldi, bura qədər düz gəldi. Bunu da axır-axır tutuzdurdu. Bax, Nərmin xanım, bu, budur da. Burada 100-ü götürmək üçün 0.15-dir, 1.100-dür. Hər dəfə bir səhv düzəldirdim, mən bu gedirsin. Amma yaxşıdır. Ya, əsas o bir dənə sırada çaşdırdınız da. Əsas odur, məntiqi düz tapmışsınız. Problem deyil, Emin... Ceyhun səhabətə şey kimi bax, onu elə bir keyid o əlməyəm. Onu çaşdırır. Key ingilis dilində keydi. Bizim dildə də öyle. Açar demək. Yerini açarıq dildəyirdim, ne yoksa deməzdim. Yes. Deməli, indi keçəcəyik asosiativ masivdə, bak ki, biraz da qəliz olur onlar. İkisi qarşı olanda. Deməli, bax bir şey gəldi, onu da deyim. Bıyaq Ceyhun dedi, o oradan yadıma düşdü. Misal üçün, bizdə əgər string varsa, tutaq ki, test var, salam sözü. Əslində, string özü bir dənə sıra masividir. Yəni, string əslində xarakterlərdən ibarət, simvollardan ibarət olan bir dənə masividir, sıra masividir. Məsələn, biz əgər bunu hərflərə parçalamaq istəsək, o zaman tutaq ki, A hərfini götürmək istəyiriksə, bu A-nı. O zaman print test 1. Bu onun 0-cı elementi, bu onun 1-ci elementi, bu onun 2-ci, 3-cü və 4-cü elementidir. Biz print test 1 versək, bizə A-nı verəcək. Gördüyünüz kimi. Yəni, string özü sıra masividir. Belə qəbul edin. Sadəcə olaraq tək fərqi odur ki, biz stringi tam olaraq çap edə bilirik. Tam olaraq print test verdikdə bizə salamı qaytarır. Amma biz onu hərif-hərif də çap edə bilərik. Əgər biz axırıncını çap eləmək istəsək, bu hərifini. 0, 1, 2, 3, 4. 4 yazıraq, bura bizə bu hərifini verir. Bu qaydada. Bunu da kopyalayaq bura. İmtihana düşər. Kəsati, böyük ehtimal gələn bu həftə yox, gələn həftə, yəni ayın 15-i, yanvarın 15-i imtihanı olacaq. Mövzu sınaq imtihanı kimi. Gələn həftəyə xəbər eləyəcəyik qabaqcadan. Deməli, İndi isə asosiativ masiv haqqında da bir axı qısa məlumat verdik. Sıra masivindən fərqi odur ki, hər bir elementin adı var. Tək fərqi odur. Yəni, biz sıra masivdə də əslində adı var idi, bir növ adı var idi. Sadəcə olaraq, onun adı açarı idi. Yəni, sıra nömrəsi idi. Açarı daha doğrusu, açarı sıra nömrəsi idi. Asosiativ masivdə isə onun açarı adıdır. Məsələn, şagird bərabərdir. Arrayı yaradırıq, bir axı kimi, eyni qaydada. Şagirdin adı olsun. Malik
soyadını verə bilərik. Və burada da bunları belə bu şəkildə probelinə yazsa daha yaxşı olar səliqəli. Soyad olsun Rəcəbov. Məsələn, yaxşı olsun. 25 yaşı var. 20 yaşı olsun. Şakir. Bir də olsun məsələn cinsi kişi. Tutaq ki biz printer funksiyası keçdik. Printer üçün heç bir fərqi yoxdur. Sıra massivi də assosiativ massivi də heç bir fərqi yoxdur. Hamısını çap edir. Sıra assosiativ massivi çap edəsə gördüyünüz kimi eyni qaydada bizə qaytarır. Adı Malikdir. Soyadı Rəcəbov, yaşı 20, cinsi kişi. Eyni qaydada qaytarır. Lakin əgər biz istəsək bunun adını çap eləyək, o zaman print ad bu qaydada. Bizə Malik qaytardı, print yaşı bizə 20 qaytardı və biz əgər istəsək bir anket kimi forma dolduraq, o zaman ad bu qaydada yaza bilərik. Bunu belə eləyək. Bu qaydada eləyək. Məsələn, cinsi rəqəm olsun. Ya 1 olur, ya 2 olur. 1 kişidir, 2 qadındır. Belə təsəvvür eləyək. Özüm üçün qayda qoyaq. Soyadı. Soyad. Yaşı. Belə və cinsi deməli adı Malik, soyadı Rəcəbov, yaşı 20 və cinsi bizə 1 verdi. İndi bizə qalır bu cinsi if vasitəsi ilə müəyyənləşdirək. Məsələn, belə yaza bilərik. Default üzrə cinsi bərabərdir olsun kişi. Burada bir qısa yazılışı keçəcəm, ona görə 1-2 əlavə elədim. If, əgər cinsi bərabərdirsə 2-yə, o zaman bu olsun qadın. Bunu yəqin ki, hamı başa düşdü də, burada qeyri-adi bir şey yoxdur ki. Default varianta kişi verdim cinsə. Əgər burada qeyd olunan cinsin dəyəri 2-dirsə, o zaman bu cinsi dəyişənini elədim qadın və bura artıq bu dəyişəni əlavə edirəm. Kişi, qadın. Yəni bu if aydın da hamıya, yoxsa kimdəsə sual yaratdısa təkrar deyim. Aydın da. Hə, bax, bu yazılışın indi mən qısa formasını keçəcəm. Daha doğrusu bunu belə də yaza bilərik. Əgər cinsi 2-dirsə qadın, else. Heç bir fərqi yoxdur, belə də yaza bilərik. Else kişi, düzdür. Eyni şeydir. İndi bu yazılışın mən bir qısa formasını keçəcəm. O da ki, məsələn, burada hal-hazırda 6-7 sətir var. Bu 6-7 sətri bir sətrə yazmaq mümkündür. Deməli, bu şəkildə. Cinsi bərabərdir. Birinci şərtimizi qoyuruq. Bu mötərizələrin içərisində bizim ifimizdir. Əgər şərt doğrudursa, sual verməklə biz onu deyirik. Əgər bu mötərizələrin içərisindəki şərt doğrudursa, o zaman bu əməliyyat yerinə yetirilsin. Əks halda bu əməliyyat yerinə yetirilsin. Yəni, əməliyyat yerinə yetirilsin deyəndə, yəni, biz bu cinsi dəyişəninin qiymətini müəyyənləşdiririk. Əgər bu şərt doğru olarsa, cinsi dəyişəninin qiyməti bu olacaq. Əks halda bu olacaq. Bunu özümüzdə saxlayaq və bizim şərtimiz budur. Şərtin yerinə bunu yazırıq. Əgər cins 2-yə bərabərdirsə, bərabərdirsə, əgər doğrudursa bu şərt, o zaman qadın. Əks halda kişi.
Bax, bizim bu 7 sətri yazdığımız bütün kod bir sətri sığışdı. Bunun hamısını kommentari eləyək. Gördüyünüz kimi işləyir. Kişi, qadın bu formada. Bunu bir də səsləndirək, cinsi bərabərdir. Əgər cins 2-yə bərabərdirsə, o zaman qadın. Əks halda kişi. Su. Bunun fərqi yoxdur. Mötərizəyə də sala bilərik, yenə işləyəcək. Bunu mötərizəyə də sala bilərik, bunu da sala bilərik. Heç bir fərqi yoxdur. Sadəcə olaraq fərq ondadır ki, biz bunu mötərizəyə sala bilmərik. Çünki burada qoşa nöqtə var. Biz o ikisini mötərizəyə alsaq, bizə error verəcək. Və ya biz bunları mötərizəyə ala bilmərik. Yenə də errordur. Yəni, sual və qoşa nöqtə bunlar ayrıca çöldə qalmır. Üçünü də birlikdə mötərizəyə ala bilərik. Yenə fərqi yoxdur. Lakin, bunları mötərizəyə alın, qoşa nöqtə qalsın çöldə, o işə işləməyəcək. Çünki biz sintaksisi pozduq. Bunlar ikisi də eyni vəziyyətdə durmalıdırlar. Bu qaydada. Və bunu daha qısa şəkildə yazsaq, bax, biz burada neylədik? Biz götürdük bir dənə təzə dəyişən yaratdıq. Bu təzə dəyişəni yaratdıq deyə, dəyişən əslində nədir? Dəyişən götürür, RAM-da özü üçün bir dənə yer yaradır. Belə deyək, RAM əməli yaddaşdır da. Biz bir dənə, məsələn, dəyişən yaradıb ona qiymət veririksə, o gedir özünə RAM-da yer eləyir, 1 kilobayt nə qədərsə özü üçün yer eləyir və həmin məlumatı RAM-da saxlayır. Bax, biz bu dəyişəni yaratmaqla RAM-da müəyyən bir yer ayırdıq özümüzə. Biz bunu heç yaratmaya da bilərdik, heç əslində bizə lazım deyil. Burada yaradırıq, burada istifadə edirik. Elə promoy bu şərti ora qoya bilərik. Bütün bunun hamısını silirik. O şərti tam olaraq bura yaza bilərik. Heç bir fərq yoxdur və nəticədə biz RAM-a qənaət eləmiş oluruq. Bir dənə dəyişən qabağa düşürük. Bir dəyişən nə qədər yer tutursa RAM-da o qədər qabağa düşürük. Gördüyün heç bir fərqi yoxdur. Şərtimizi veririk, əgər şərt doğrudursa, bura qadın yazdırır, əks halda kişi yazdırır. Bu qədər. Bir qədər kənara çıxdı. Bu oldu bizim assosiativ massivimiz. Bax, eyni qayda assosiativ massivə də aiddir. Assosiativ massivin hər bir elementi 8 tipdə də ola bilər, həmçinin array da ola bilər. Və array-ın hər iki tipi ola bilər. Sıra tipi də ola bilər, assosiativ tipi də ola bilər. Yəni, assosiativ massivin elementi assosiativ massiv ola bilər. Lakin, massivlərin keyləri ki var, bunlar yalnız və yalnız string olmalıdır ya da integer olmalıdır. Yəni, burada massiv ola bilməz. Ya string olacaq, ya integer. Integerdirsə, o deməkdir ki, biz ora sıra massivi vermişik. Əgər string veririksə, bu isə o deməkdir ki, biz artıq assosiativ massiv yaratmışıq. Yəni, biz burada k-yə əgər array vermiş olsa, array 1 bərabərdir malik, o zaman error qaytaracaq bizə. Belə olur. Bu qaydada. Hə. İndi bunu da götürək, kopyalayaq bura. Bir dənə də sual vermək, ola bilməz ki, assosiativ massivin arasında bir dənə integer də verək k-yə. K-yə ola bilər. Qəbul eləyəcək. Məsələn, 10 verir. Burada bir dənə, əgər 15 versək, qəbul eləyəcək, normal işləyəcək. Yəni, siz dediyiniz kimi 15-i kimi bütün 0 nəyəsə yazar? Yox, bu artıq assosiativ massivdir. Bunu da böyük ehtimalla götürür, bunu da stringə çevirir. Bir assosiativ element kimi yaradır bunu da. Onda biz indi bardan versək, deməli 15-in də şeyin bizə verəcək string kimi də, daha integer kimi verməyəcək bizə onu bardan peləyəndə. Ha, biz bardan peləsək, onun tipini onsuda görməyəcək, bu nə tipdədir. Sadəcə olaraq, hə, bizə eyni qaydada.
Həmin masivin içində 15 elementin olduğunu görəcək sadəcə olaraq. Yox, print eləyəndə vermir. Deyəsən, vardampda göstərir axı. Vardampda, yox, keyin tipini göstərmir. Göstərir. Yox, o bizə tipi göstərir, bunun tipini. Bax. Get type eləməliydi, onu da tipini bilməyə. Hə, keyin götürüb get type eləyə bilərik. Ola bilər integer olsun, amma yenə də o associative massiv kimi qalacaq, sıra massivinə çevirmir onu. Associative massiv kimi qalır, sadəcə olaraq bir dənə key verir, keyin də bir dənə element yaradırsan, o elementin keyi 15 olur sadəcə. Amma massiv associative olaraq qalacaq, yəni sıra massivinə çevirmir bunu verməklə. Yəni üstünlüyü bundadır, əgər orada string varsa, o associative olaraq qalacaq həmkə. Və bu vardampı və ya printi bu şəkildə başa düşmək bir az çətindir. Biz sadəcə olaraq print pre versək, pre tagını. Pre tagının içərisində vardamp olanda o zaman daha səliqəli olur. Bax, gördünüz, daha səliqəli. Mən burada yazdığım qaydadan demək olar, standartlarla. Adı Malik, soyadı Rəcəbov, yaşı 20, cinsi 2, bu da ki 15-in, 15 verdi, onu da test elə, bu qədə də. Pardon, bu da görsətdiyiz, onu da bura salaq. Şo, bu da belə, indi qısa olaraq associative massiv daha yaxşı bizim beynimizdə otursun deyə nümunələrə keçək, qarşıq nümunələr. Associative ilə sıra massivinin qarşıq nümunələrinə baxaq. Daha sonra 1-2 dənə də funksiya massivlə bağlı 1-2 funksiyada keçəcək və dərsi yekunlaşdıracaq. Deməli, bax, məsələn, şagirdlər massivi olsun, biz nə edəcəyik indi? Bizim əlimizdə olacaq, məsələn, 3 dənə şagird olacaq və hər şagirdin adı, soyadı, yaşı. Birinci növbədə bir dənə massiv yaratdı, şagirdlər massivi. Və şagirdlər massivin içərisində biz dedik, 3 dənə şagird olacaq. Ona görə də 3 dənə şagirdimizi əlavə edirik. Bu bizim birinci şagird, bu ikinci şagird, bu isə üçüncü şagird. Hər birini səliqə ilə yazaq. Üç dənə şagirdimiz var. Birinci şagirdimizin adı olsun, məsələn, Tural. Soyadı olsun. Yaşı olsun. İkinci şagirdimizin adı. Üçüncünü heç yazmayacağım. İki dənə olsun. Uzun olmasın. Üçüncü şagirdimizin adı olsun. Tumar Qasımova, misal üçün. Yaş olsun. 18. Bu qaydada. Deməli, biz nə elədik? Biz bir dənə massiv yaratdıq, massivin içərisi bu, deməli, ilkin olaraq şagirdlər massivi hansı tipdədir, onun elementləri hansı tipdədir? İlkin olaraq onun elementləri array tipindədir və sıra massivləridir, düzdürmü? Şagirdlər massivi özü sıra massividir. Onun elementləri isə bu və bu associativdir. Yəni, şagirdlər özü sıradır, yəni bu qaydada yazsaq daha düzgün olar, 0, 1, 0-cı element budur, 1-ci element budur. Gördüyümüz kimi, şagirdlər massivi sıra massivi oldu.
Bu onun 0-cı sırası, bu onun 1-ci sırası. 0-cı sırası və 1-ci sırası hər biri öz özlüyündə massivdir və assosiativ massivdir. 0-cı sıranın adı, 0-cı sıranın soyadı, 0-cı sıranın yaşı. 1-ci sıranın adı, 1-ci sıranın soyadı, 1-ci sıranın yaşı bu qaydada. Bizə əgər bu 18-i çap eləmək lazım olsa... Tacirlər 1 yaş. 1 yaş, əla. Bu qaydada. Və ya, tutaq ki, bu massivi lap qəlizləşdirirsək. Bu massiv olsa bir də siniflər massivi. Və bu da tutaq ki, bizdə 11A sinifidir məsələn. O zaman buraya yazırıq 11A bərabərdir arraya. Çox, bu qədələ. Bizdə bir dənə siniflər massivi oldu. Siniflər massivinin içində bir dənə sinif var. 11A sinifi. 11A sinifinin içərisində biz yığdıq şagirdləri. 2 dənə şagird var. Birinci şagird Tural, ikinci... Birdən ötürü birdən qabağa 11A yazmalıdır da bir dəyəcək. Elə... 11A yazılır. Bu da olur siniflər. Çox. Deməli, bu bir yazılış. İndi mən bunu biraz da daha da qəlizləşdirəcəm. Siniflər oldu belə. Misal üçün. Alright, mən belə yazıram məsələn. Sinif kod bərabərdir 11A. Məsələn. Sinif rəhbəri. Tutaq ki, olsun Arzu müəllimə. Şagirdlər bərabərdir. Array verirəm bura. Mən istəyirəm maksimum qarışdırım ki, sizdə sual yaransın heç olmasa və ya düşünəsiniz bir az bu massivləri tam dərk eləyəsiniz də istəyirəm. Ona görə maksimum qarışdırıram. Deməli, bu bizim birinci sinifimiz oldu. Məsələn, burada ikinci sinifimiz də var. 10B-dir tutaq ki, bunun Turab müəllimdir bunun sinif rəhbəri. İçində olsun məsələn, Nicat var. Samir var. Və s. Bu qaydada. İndi bu 18-i biz necə çap eləyə bilərik? O 18-i çap eləyə bilərik. Gəl yenə də, hamı öz variantını desin. Deməli, yuxarı qalmırsaydınız, baxın deyəm. Yuxarıdadır. Deməli, 0, siniflər 0. Bunu 20 elədim, bunu çap eləmək lazımdır bizə. Siniflər 0. Ha, siniflər 0. Gəl hələliyi bura qoyuram, sonra qaldıraq aşağı alacaq, burada çap eləyirəm hələ ki. Print, siniflər 0. Aha. Şagirdlər... Şagirdlər 1 yaş. Şagirdlər 1 yaş. Bu Eminin variantı. Sonra Nərmin xanım, deyirsiniz variant? Deyim. Bəli, siniflər. Siniflər 0. Şagirdlər. Şagirdlər. 0. 1. Yox, bir dəqiqə. Şagirdlər 0, düzdür. Sonra 1. Sonra 1 yaş.
Düz yazdım da mən, hə? Şagirdlər, studentdir. Yaş. Bu Nərmin xanımın variantı, sonra kim var? Ceyhun Bey. Eminin variantını kopyada attı. Ha, sen Ceyhun tarafını, sen deyin Ceyhun. Önerdiğim başka. Sonra kim var? Tamam. Hə, mənə burada ne bu ya Ceyhun? Nərmin xan burada bu 0-2 dedi, sonra 1 dedi. Düzdür. Və başdan başlayaq. Mən siniflər. Bilirsiniz, mən tam da getdim. Bu şagirdlərin de, şagirdlərin bu arayına 0 götürdüm. Aha, bax oranı. Ondan sonra onun içindəkini 1 götürdüm. Çünki yaşı 20 bu birinci qədərdir. Sonradan bax, bir dənə qəşən yol deyəcəm. Bax, məsələn, biz sinifləri götürəndə o bizə verir bunu. Tam olaraq bunu düzdür. Siniflər tam olaraq budur. Məsələn, biz siniflər 0 deyəndə o bizə verir bunu. Düzdür. Siniflər 0 şagirdlər seçəndə o bizə verir bunu. Düzdür. Siniflər 0, şagirdlər 1 verəndə bunun içərisində bir hansıdır? 0 budur, 1 budur. 1 bizə bunu verir. Siniflər 0, şagirdlər 1 yaş deyəndə bizə bunu qaytarır. Yaşdakı 20-dir. Yəni, siz deyən kimi, biz əgər burada şagirdləri götürürüksə, o bizə bunu qaytarır. Yəni, bunun bir də 0-ın götürsək, bizə bunu verəcək artıq. Və siz buradakı elədiniz, şagirdləri götürdünüz, sonra onun 0-ını götürdünüz. Şagirdlər sizdə bu masivdir. O, bunu mən ayrıca çıxardıram, qırağı götürürəm. Şagirdlər bizdə bu qərsində. Bu, bunun 0-cı variantı, 0-cı sırası, bu da bunun 1-ci sırası. Əslində budur. Onu artıq sonradan söylədim ki, orada bir səhvlik getdi. Həmişə kimi də birincidən səhv olmaz. Bu da belə və yekun olaraq bir dənə funksiyada keçəcəm. Masivlərlə bağlı bir dənə funksiya keçəcəm yekun olaraq, onunla da yekunlaşdıraq dərsi. Deməli, bizə lazım olur masivdəki elementlərin sayını götürmək. Misal üçün, bayaq biraz əvvəl biz dostların masivini yığmışdıq, 3 dənə element var idi. Sonradan bir dənə artırdı, oldu 4 dənə, sonradan ikisini sildi, qaldı 2 dənə. Yəni, danışıqdan da görürsünüz ki, masivi sayırıq. Yəni, bu proqramda da eynən bizə masivin sayı çox lazım olacaq, həddən artıq çox. Biz nə qədər ki masiv istifadə edirik, bizə o qədər də onun sayı bizə maraqlı olacaq. Hər zaman maraqlı olacaq ki, bu masivin içində nə qədər element var. Onun içərisindəki sayı biz götürmək üçün bizim üçün çox rahat bir dənə funksiya veriblər. Misal üçün, masiv yarada, tutaq ki, bizim səbətimizdir. Alma var burada, armud var. Üzüm var, bir də nar var. 4 dənə, gördünüz yenə, deyəndə mən 4 dedim, yəni say. Say həmişə, əgər bizdə masiv varsa, onun həmişə sayı bizə maraqlı olur. Biz bunun sayını götürmək üçün sadəcə bizdə əla bir dənə funksiya yaradıblar bizim üçün, count funksiyası. Count funksiyası, biz bildiyimiz kimi artıq funksiyanın mötərizələri olur. Mötərizənin içərisində sadəcə olaraq masivin adını veririk, count siniflər. O bizə masivin içərisində nə qədər element var, onu qaytarır. 4 dənə element var. Narı silsək burada 3 dənə element var. Hamısını silsək, element yoxdur, 0. Mənfiyə düşmür təbii olaraq. Bu qaydada. İndi bir dənə maraqlı bir sual verəcəm. Görək kim tapır.
Bizdə siniflər masivi var. Siniflər olmasın, olsun səbət. Mən bu səbətin içərisindəki sonuncu meyvənin adını necə götürə bilərəm? Səbət 4. Rin. Səbət 4. Aynı bir. Nəyə götürürük? Axırıncı meyvənin adını. Səbət 3 yazıldı. 3. Hə, 3, 3 yazıldı. 5 yazıldı. Olsun 3. Bura bir dənə də təzə meyvə gəldi, oldu gilas. Axırıncı meyvə oldu gilas. Amma mənim axırıncı meyvənin nar olduğunu göstərir. Ha, belə eləyədi onda. Səbət kalın səbət. Səbət. Yo, o da verməyəcə. O da verməyəcə, çünki orada birbaşa sayı verir. Məsələn, o verəcək 3-5, səbət 5 verəcək, bizə səbət 4 lazım olacaq amma. Onda belə eləyədə bir dənə dəyişən yazaq, tutalım ki, A bərabərdir count səbət minus 1. Ondan sonra səbət, print səbət A yazaq. Məsələn, A bərabərdir count səbət minus 1. Hə, indi orada deyəcək print səbət dəyişən A. Bu ceyhunun variantı. Sonra. Axırıncı biz verməliyik, yoxsa... Hə, axırıncı, səbətdəki axırıncı meyvə nədirsə, onu çap eləmək istəyirəm. Nə hər dəfə yeni meyvə əlavə olunanda təzə rəqəm yazmıyor, doğru ki. Benim bəyim variantından başqa bir variant. Nə dəfək Hı-hı. Emin bəs səndə? Alo. Nə, Zeyhun da var. Bəli, bəli. Hakan səbəti printin içində də yazmaq olar. Plus, orada minus minus da yazmaq olar yəqin. Aha. Necə? Deyin. Dollar səbət, onun içində count dollar səbət minus minus. Bu qaydada. Mhm. Gedər belə? Yox. Bu qaydada getməz. Bu sintaksizi pozduq burada. Çünki minus minus yalnız dəyişənlər üçün işləyir. Bu işləmir. Minus 1 etmiyorlar orada. Hə, bura minus 1 yaza bilərik bu qaydada. O eyni şey olur da orada. Nəticə olaraq. Bundan eyni nəticə olur, bəli. Və ya siz deyən kimi, məsələn, dollar A-ya verə bilərdik kalındır. Dollar A-nı minus. Hə, dollar A-nı minus minus eləyə bilərdik. Amma burada indi bir dənə nüans var. Bunu siləyək. Burada bir dənə nüans var. Bu bizə error qaytardı. Niyə görə? Kim deyə bilər? Yəni, mən normal qaydada dollar A-ya count verdim. Bu bizə verir. Bu bizə verir. Alo. Bəli. Səbəb odur ki, o şey kvadrat dırnaqlarının içində deyəsən funksiya yazmaq mümkün deyil, konkret adres vermək lazım olur. Yox, funksiya deyil, o sadəcə olaraq komanda. Yəni ki, komanda olaraq hesablama zad vermək olur orada. Yox, orada ya integer yaza bilər, ya da string-dir. Dollar A minus 1 yazıram, işləyir. Klas. Amma dollar A minus minus. Bunu biz keçmişdik. Bu nədir? 0 minus 1, mənfi 1 olduğu üçün. Yəni orada arayda sadəcə bir element olsa, bu götürsə alma, o olacaq 0. 0 minus 1-i də, yəni 0-ı azaldaraq mənfiyə düşür. Ona görə də götürülmür. Yox, burada bir dənə element deyil axır. Burada hal-hazırda 5 dənə element var hal-hazırda. 5 dənə element olduğu üçün count bizə 5 verir. Amma bu 5 dollar A minus minus. Əslində kvadratın içində. Nətər? Məsələn, o kvadratın içindəki A minus minus alsa bu bir dənə mötərizdə yaza bilər mi? Yaza bilər. Yəni aşıqqa verməmək istəyirsiniz, verir də. Verir, yenə verir.
Bax. Dolara. Mən bunu belə yazacağam işləyəcək. Gilas. Amma bunu mən götürürəm, bura yazıram işləmir. Niyə? Mən bunu keçmişəm. Yaxşı. Sualı konkretləşdirirəm. Baxdı, bana verirlər sana abi. Kim verir? Mən deyim niyə? Mən deyim niyə? Aha. O bizə elə bir ki, cavab qaytarır, sonra çıxır. Amma lazımdır ki, əvvəl 2 də minus-minus alsın. Bəli, bəli. Amma Bahar xanım alandı, indi gördüm. Çata baxmayın mən, düzdür. Mikrofon varsa, mikrofonu yandırın, danışın. Çata var. Deməli, hə, çata sizdən daha qabaq yazıblar. Deməli, bax, çap, səncə olaraq dollar alın çap edək, dollar alın qiyməti 5-dir. Biz ötən dərslərdə keçmişik ki, decrementin iki variantı var. Bir belə yaza bilərik, dollar A minus minus. Bir də yaza bilərik, minus minus dollar A. Bu iki dənənin fərqi odur ki, Emin? Biri əvvəldən çıxır çap eləyir, biri çap eləyir əvvəlki variantı sonra çıxır. Hə, biri funksiyanı yerinə yetirir, sonra çap eləyir, bir də var ki... Yaxşı, orada niyə açıqda verir? Onda da counter 5 kimi qələmə versin, də o. Yox, ona görə, ona görə... Ona görə verir ki, çünki 5-dən artıq yoxdur axı element ona görə. Sonuncu 5-dir ona görə. Əməliyyatı eləyəndən sonra çıxır, verir variant. Hı, bəli. Bu bizə bura götürür, bax, çək. Bu 5-dir, A 5-dir, düzdür, A-nı 5 verdi bizə. Bu götürür, bura 5 minus minus verir. Əslində onun qiyməti 4 olur, amma burada 5 qaytarır bizə. Yəni 5-i qaytarır, sonra bir vahid azaldır. 5-i qaytarır, yəni 5 azaldır. Səbətdə 5-ci element yoxdur. Yəni, sonraki yoxdur, ona görə yox verir. Amma əslində ora 5 yazır o. Hə. 5 yazır əslində, hə, çatdı, çatdı. Şəb, bu da count. Bəs funksiyanın özünü oraya yazsa, count, səbət, minus, minus, o da işləməyəcək? Bu minus, minus yalnız və yalnız dəyişənə aiddir. O dəyişənə aiddir. Funksiyaya yazılmıyor. Sintaksis düzdür öyle de. Şöyle bunu da saxlayaq. Mən səliqəyə salıb göndərəcəm. Bu qədər. Masivlərlə qutardıq. Qəşəng tapşırıqlar olacaq masivlərlə bağlı. Sual varsa kimdəsə versin, yoxdursa yekunlaşdıraq. Ben gelmemişten kabak çok ders geçmiş. Tabii, Ceyhun yadımda da öyle ne vakit geldim. Ardasa bugün tam olarak 40 dakika ders geçmiş, yarım saat. Böyle diyeyim de tam olarak bugün masivlere geçmiş. Demek olar qıraq işte. Yani köhne tapşırığa bakalım. Köhne tapşırıqdan sual olmadı. Eğer kimdese sual varsa desin köhne tapşırıqdan. Yəni, sual olmadı deyə, heç baxmadı o köhnə tapşırıqlara. Videonu ən qısa müddətdə gözləyirik, inşallah. Bizdə hal-hazırda bugün sabah iş döyür, video ən tezi böyük ihtimal ilə ayın 5-i yerləşdiriləcək. O, bir də şey deyərdim. Nə bir şey eləyə bilərim, mən keçən gün Cavid müəllimə dedim, yəni Skype-də başqa bir qrup yaradır. Məsələn, ümumi müzakirələriniz məsələn bir qrupda, amma bu dərsin tekst formasını atmaq deyil, sonra tapşırıqları yerləşdirmək də o biri qrupda olsun. Amma yenə də tapşırıq ətrafında müzakirə həmin qrupda olunmasın. Çünki o müzakirə getdikdən tapşırıqlar itir. Mən Skype-a məsələn bir baxıram, başqaları da məsələn bir baxanlar var, o köhnə tapşırığı görmür. Keçən dəfə necə ki, tapşırıq vermişsiniz, kalkulyatör, mən onu görməmişdim. Ayrı-ayrı, bir dənə təzə qrup yaradarıq, orası sırf olaraq tapşırıqlar orada qeyd olunur. Sırf tapşırıq bir də ki, bu dərsin teksti. Amma suallar da orada verilməsin, ha, tapşırıq ətrafında, digərində verilsin. Çünki suallar da yenə verildiyəcəm, hərə bir də sual olunur, çox alır. Yaxşı təklifdir. Word dokumentdə şəxsi kabinetdə olsa, o da demişdim ki, sən əvvə Cavid müəllimə, sizə də demişdim. Elə bir ki, məsələn, necə ki tapşırığı yerləşdirirsiniz, elə bunu da olam. Şəxsi kabinetdə. Mən onu təklif edəyərəm.
təklif eləyərəm, baxarlar o məsələyə. Gələcəkdə onsuz da şəxsi kabinetdə tapşırıqlar da olar, bu da olar. Eyni qaydada tapşırıqların təhvili də oradan olacaq gələcəkdə. Yəni tapşırığı oxuyasınız, elə aşağısında yer olacaq, tapşırığı təhvil verir. Oradan təhvil verəsiniz, sonra biz yoxlayıb qiymət verəcəyik ki, məsələn, bu tapşırığa 1 ilə 10 arasında qiyməti 8 bal tutaq ki. Ondan sonra sizin reytinginiz formalaşacaq. Məsələn, 10 dənə tələbədir, baxasınız ki, kim birinci yerdə gedir, ilk üçlüdə kimdir, rahat orada görünəcək. Hələ ki, iş gedir onun üstündə, yaxınlar olacaq. Var. Məsələn, bu pulsuz dərslərdə belə bir reytingdə nəzərə alınır ki, daha tez cavab verən. Məsələn, orada bir nüans var. Olarsın ki, kimsə həmin moment tapşırığı görmüyor, yaxud da ki, o qədər işlər problemlər olur ki, ən aklınızı güclə baxıb onu, amma təhvil verib. O da məsələn, bunu indi biz əgər şəxsi kabinetə keçirsək, orada rahat tutmaq olacaq. Kim tapşırığa nə vaxt girdi, o vaxtı tutmaq olar və tapşırığı təhvil verdi nə vaxt. Yəni, o iki vaxt arasında fərqi tutmaq olar. Amma indi Skype-da verir, Skype-da mümkün də öyrə vaxtı tutmaq. Aysan. Bu... Əli bəy, bu Nərmi xanım deyilsin, buyur. Mən keçən dəfə demişdim, onu bilmirəm, bir tərəfə baxılır, baxanlar. Telefondan məsəl üçün sayta daxil olub videoya baxa bilmir. Ən azından mən baxa bilmirəm. Və yaxud da elə ekranda da, məsəl üçün, Chrome-u kiçildəndə kənarda bir yerə həmin anda video edir. Mən düzü yoxlamamışam. Android-də sizdə, əməliyyat sistemi telefonda. Yoxlayarıq, baxarıq. Üzr istəyirəm, o nə ilə əlaqədar ola bilər? O video çox gec yüklənir. Yəni, YouTube-a zadan, məsələn, YouTube-a girəndə tez baza rastlıdır. Zabaşı 1 dəqiqə, 20 saniyə. Amma bu birbaşa saytın öz bazasına yüklənirdi. Həmin video çox açılır, çox gec vaxt sərf edir. Çünki videonu yükləyir, sonra play verir. Ola bilsin, sürəti çatmaz və yaxud da Android-in gücü çatmaz. Amma YouTube-da elə dördə saniyə və saniyə yüklədiyinizdən sizə qaytarır. Yadınızda bir dəfə elə bir söhbət işlətdirir, səhv etməliyəm. Başqa bir sayt ətrafında. O videonu YouTube məsələsən özə ekran ki, saniyə və saniyə yükləndiyincə bizə qaytarır, play verir. Amma digər saytlarda bazıya yükləyir, sonra bizə oturtdurur. Yəni, elə bir şey olmalıdır. Ona görə telefondan açarım. Ümumiyyətlə, məsəl üçün, o videonun heç xanası açılmır ki, deyim, hə, o play-ə basım, o video saniyə və saniyə yüklənir. Kiçildən də bilə məsəl üçün, o xananın hizməti. Uzun müddət gözləməlisiniz, mən biləm o ekrana gəlməsi üçün. Nadir Wi-Fi ilə isə, hə, 20 dəqiqə, bəlkə də 5 dəqiqəyə mi? Amma megabayt ilə qətiyyə mümkündür ona baxın. Şimdi mən qeyd elədim onları, mən təklif kimi verəcəm o təklifləri, deyəcəm, baxarlar o məsələyə. Sizə imtihan bazar günü günorta vaxtı eləmək istəyirsiniz, yoxsa axşam? Ona hələ həftə yarım vaxt var, bir də deyim, ola bilər bəziləri qoşulmamışdır. Böyük ehtimal bu həftə yox, gələn həftənin axırı, yəni ayın 15-inə, yanvarın 15-inə imtihan olacaq, sınaq imtihanı kimi, mövzu sınaq imtihanı kimi. İndi onun vaxtını dəqiqləşdirərik, axşama da sala bilərik, problem yoxdur. Eyni vaxtda, saat 8-də, təxminə 1 saatda imtihan olacaq. Sırf olaraq məsələlər olacaq. 5 dənə, 10 dənə məsələ. Bəli? Bu formada olacaq, yoxsa nəsə başqa forma olacaq? Yox, elə bu proqramın elə bir imkanı var, test keçirmə imkanı var. Bu proqramın imkanları daxilində olacaq hamısı. Go to training ki, istifadə edirsiniz siz, orada imtihan vermək olur. Aynen. Sonda bu qədər. Yekunlaşdıraq məncə düşünürəm. Növbəti dərsimiz 5-ci gündür. Ayın 6-sına düşür. Tapşırıqlar veriləcək. Şu, bu qədər. Oldu. Sağ olun. Növbəti dərsə qədər.